Nənənin bir sözü var idi. Həmişə deyirdi, bala durun biraz gəzin, havaya çıxın, hərəkət edin, ufqunuz açılsın. Həqiqətən də bayaqdan kimi oturmuşdum. Şəxsi məsələlərlə bağlı bəzi xəbərlər aldım deyə fikrim qarışdı və bu gün işlərimə konsantre ola bilmədim, türklər demiş. Dedim, heç olmasa boş-boşuna oturunca bir kitab oxuyum. Keçən həftə də sizə göstərdiyim bugünün marketingi. Bu kitabdan elə cümlələr oxudum ki, o da təsadüfən baş verdi. Belə səhifələyirdim, başım qarşısın deyə. Həqiqətən öz işimə baxış açım dəyişdi. Tamam başqa bir nöqtədən baxmağa başladım. Bəlkə də burada yazılanları gündəlik eşidirik, YouTube-dan olsun, Instagram-dan olsun. Özüm belə, yəni bunları bəlkə də bilirəm. Amma elə anda oxudum ki, bunu həqiqətən də mənə 100 mentorun, 100 təlimçinin dediyindən belə bəlkə də daha çox fayda verdi indiki an. Ona görə də istədim bunun sizinlə də bölüşüm və özümə də söz verim ki, keyfim olsa da, olmasa da, motivasiyam olsa da, olmasa da həmişə hərəkət edim, həmişə bir addım atım. Bəlkə də mənim gözləmədiyim elə bir an olar ki, həqiqətən də həyatımı 360 dərəcə dəyişər. Bu videonu da istədim sizinlə bölüşüm. Bəlkə sizin üçün də bir işarə olar.